bir sosyal ekspert komisyasından imtina gelir. Benim ses tellerim iflic, biri amputasiya olur. Ama mənə müalicə yazırlar. Kanalımıza Göranboy rayon sakini 2-ci qrup Əlil Zəminə Cəfərova müraciət edərək bildirir ki, o bundan öncə səs telinin iflici, sinir pozuntusu, nəfəs darlıq və boğulma diaqnozu ilə pensiya alırdı. Daha sonra isə onun pensiyası dayandırılaraq sənədləri yenidən yoxlanılmağa göndərilib. Zəminə xanımın müraciətinə 2 dəfə imtina gəlib və müalicəyə ehtiyacı var deyilib. Şikayətçi onun sənədlərinə düzgün baxılmadığını bildirir və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Cəfərova Zəminə Bəyəlol qızı, Göranboy rayonu Qızılaçılıq qəsəbəsində yaşayıram. Mən 2-ci qrup əliləm. Boğazımda səs tellərimin iflici, sinir sisteminin pozulması, səs telimin birinin amputasiyası, həkimdir, kəskindir, nəfəs çatışmamazlığı, boğulmalar. Bu diagnoz qoyulub mənə. Sənədlərim 2 dəfədir vurulur Göranboy rayon xəstəxanasından. Mənə tibbi sosial ekspert komissiyasından imtina gəlir. Mənim səs tellərim iflic, biri amputasiya olub. Amma mənə müalicə yazırlar. Mən onsuz da müalicə götürürəm. Amma mənə onun xeyri yoxdur. Mənim iş qabiliyyətim yox, danışmağım çətin, nəfəs almağım çətin, mənim daha da işimi çətinləşdirirlər, mənim işimə baxmırlar, hər dəfə mənim sinirim bozulub, əsəbləşdirirlər, atqaz gəlir, imtina gəlir, bizə heç kim baxmır, dərdimizə, problemimizə, baxan yoxdur. Mənim 2 oğlum var, ikisi də pusat əskərdir. Biri cəbhədə, Şuşada, biri Naxçıvanda. Mənim də pensiyamı dayandırırlar. Mən kim saxlasın? Mən qalmışam bu xəstə canımla. Gedə bilmirəm heç bir yerə. Nəfəs çatışmamazlığım çətin. Nəfəs ala bilmirəm. Əsəbləşirəm mən. Heç kim başa düşmür biz xəstələri. Dərdimizi kimə deyək, mən bilmirəm. Məni müalicəyə göndərir. Mən belə ara gedim. Oğlanlarımın ikisi də əskərdir. Mən geriyə bilmirəm, hərəkət eləyə bilmirəm. Xahiş edirəm. Bizim problemimizi işıqlandırın. Dərdimizi başa salın. Bizi başa düşən. Yoxdur, başa düşən bizi. Xahiş edirəm artıq dərəcədə. Bizə mənə kömək eləyin. Sizdən xəbər gözləyirəm.